məktəb rəhbərliyindən icazə alaraq biz burada təmir işlərinə başladıq. Bunları mən etdikcə hiss edirdim ki, şirkətdə işlərimiz daha irəli gedir. Mən Emin Bağırov, Lənkəran rayonunun Türkəkəran kəndindən anadan olmuşam. Gördüyünüz bu məktəbdə 10-11-ci sinifi burada oxumuşam. Bu məktəbin məzunu olmuşam. Hazırda mexanika üzrə fəlsəfə doktoruyam. Böyük elm işçisi kimi orada fəaliyyət göstərirəm. Amma eyni zamanda da 2005-ci ildə magistr olduğum illərdə Emin TK MMC firmasının təsisçisiyəm. Şürük kənd tam orta məktəbinin təmiri cari il üçün yox, növbəti illər üçün nəzərdə tutulmuşdur. Buna baxmayaraq, Şürük kənd sakini, eyni zamanda məktəbin vaxtı ilə məzun olmuş Emin müəllim Bağırov tərəfindən təşəbbüs edilmişdir məktəbin təmiri ilə bağlı. 2020-ci ilin aprel ayının sonunda məktəbə gəldim və məktəbin sanitar qovşuğunun pis vəziyyətdə olduğunu gördüm. Və məktəb rəhbərliyindən icazə aldım ki, sanitar qovşağın yenisini tikim. Gördüm ki, burada durum yaxşı olmadığı üçün mərhələli şəkildə məktəb rəhbərliyindən icazə alaraq biz burada təmir işlərinə başladıq. Bizim məktəbimiz ilkin tarixi 1923-cü ildir. 1976-cı ildə isə bizim məktəb yeni binaya köçürülmüş. O tarixdən bugünə qədər məktəb tam təmir olunmamış. Biz bu işləri gördüyümüz zaman Elm və Təhsil Nazirliyi də bizim bu işlərimizdən xəbər tutdu. Çox sağ olsunlar ki, onlar da gəldilər, bizə dəstək oldular. Məktəbin dam örtüyünü yenilədilər. İmkanları ilə məktəbin sinif otaqları, koridoru, laboratoriyaları, sanitar qovşağı, idman zalı əsaslı şəkildə təmir edilmişdir. Məktəbin pəncərələri yenilənmişdir. Bunları mən etdikcə hiss edirdim ki, şirkətdə işlərimiz daha irəli gedir, daha yaxşı olur. Və elə bil ki, biraz da bərəkətli ruzusu artır bizim işlərimizin. Bu məktəb də nə vaxtsa təmir olunacağına mən əmin edim. Bilirdim ki, nə vaxtsa dövlətimiz burada zamanı çatanda eləyəcək. Ancaq mən düşünmürəm ki, belə olmalıdır. Biz məktəbimizin yanında olmalıyıq. Mənim 4 qızım və 1 oğlum var. 5 evladım var. 5 evlad atası kimi məktəbin təmirsiz vəziyyətini görəndə bir anlıq gözümə öz qızlarımın belə bir təmirsiz məktəbdə oxunması canlandı və mən buna razılaşmadım. Keçən illərdən məktəbimizin qapı və pəncərələri rütubət üzündən yararsız hala gətirilmişdi və 2020-ci ildən gözləmədiyimiz kimi 2-3 ildə məktəbimiz əsaslı təmir səviyyəsində təmir olundu.